Əlimizdən gələni elədik. İndi hər şey Allahın əlindədir. Cavanşir. Cavanşir, məni eşidirsən? Cavanşir, Cavanşir, Cavanşir. Cavanşir, sərinədaşın Azərbaycanın əsr hökmdarlarından biri idi və yeganə deyildi. Uşaqlar, fərəhlə deyə bilərəm ki, tariximiz belə mərd və ağıllı hökmdarlarla zəngindir. Cavanşir Albaniyanın ən qüdrətli hökmdarı idi. Babək, azadlıq uğrunda mübarizə aparırdı. Ağ qoyunların ən parlaq nümayəndəsi Uzun Həsən məmləkəti birləşdirdi. Onun nəvəsi Şah İsmayıl hakimiyyəti daha da möhkəmləndirdi. İsmayılın nəticəsi Şah Abbas dağılmaqda olan Azərbaycanı birləşdirdi. Nadir Şah Əfşar məmləkətin sərhədlərini genişləndirdi. İbrahim Xəlilullah, Şəmsəddin Eldəniz, Pənah Xan və s. Cavanşir, Nadir, Abbas, İsmayıl, Həsən və s. adları daşıyan şagirdlərimiz var. Və siz bu adların şərəfini görməlisiniz. Cavanşir, Cavanşir, eşidirsən? Aç gözünü, Cavanşir, aç gözünü, aç gözünü, aç gözünü. Cavanşir, uyan mənim şirim, Cavanşirim, tez dur oğul, aç gözünü. Cavanşir, aç gözünü. Yaraşmaz sənə ölmək. Aç gözünü, oğul, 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 oğul. Ara tök gözüyü, dörd adamla necə şaşlıq edəcəyəm? Səni hərbiyə yaza bilmərəm. Yaşın azdır. Nə olsun ki azdır? Bəs anamın, atamın qanını yerdə qoyum. Mən bacarıram. Tüfəng atmağı bacarıram. Bu dağları məndən yaxşı tanıyan yoxdur. Cavanşir, o kənd düşmənlə doludur ya, qorxmursan. Əli bala,
Ayıp değil onlardan korkma. Buna bak, demir tısbağa. Batım canı burun, demir tısbağa. Al payını.